Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna ordusu Rus qüvvələrinə ağır zərbə indirib. Oxu24.com Ukrayna mətbuatına istinadən xəbər verir ki, Ukrayna silahlı qüvvələri hazırda Rusların nəzarəti altında olan Luganski vilayətinin Svatova şəhərində Rusiyaya məxsus sursat ambarına hücum edib. Hücum nəticəsində baş vermiş partlayışın videosu yayılıb. Əməliyyatı Ukrayna quru qoşunlarının 92-ci brigadasının xüsusi təyinatlı qüvvələri həyata keçirib. Ukrayna hərbiçiləri 2 həftə ərzində Ural yük maşınlarına silah çatdıranları izləyib.